Şair də yaxşı deyib. Xəlqimin toy kimi bir adəti var. Hamı istəlişqan əvvəlki yerlə. Bu gözəl adətinə hörməti var. Adətlərə hörmət dədə-babadan qalan mənəvi mirasdır. Biz də bu mirasın varisi olaraq vərəsəlik borcunu layiqincə yerinə yetiririk. Məsələn, götürək toyları. Nə yoxdur ki? Bəyi biz oğurlamışıq. Bəyin oğurlanmasından tutmuş, gəlinin üz ağlığının bələdçisi olan yengiyə kimi. Bəs ənənə və adətlərin bolluğu bizə lazımdırmı? Yaxud nə qədər faydalı və aktualdır? Məhz bunu incələməyə çalışdıq. Melodiya sizə tanışdı. Bizə məlum olan tarixi 16-cı əsrə gedib çıxır. O vaxt gəlini atla yola salırdılar. Ona görə də bu musiqiyə atlandırma deyirdilər. Sonralar Qarabağ ağırı adlandırıldı. Zaman keçdikcə qəsəbələr və şəhərlər arası dəmir yolu xətləri çəkildi. Atları nəqliyyat vasitələri əvəz etdi. Gəlinləri qatar vağzallarından yola salmağa başladılar. Beləcə melodiya ilkin ad variantlarını dəyişərək vağzalı adlanmağa başladı. Halbuki bu sözün özü belə milli ifadə deyil. Belə ki, 18-ci əsrdə Londonda yaşamış Jane Foxhall adlı qadına məxsus geniş park sahəsi sonralar öz təyinatını dəyişir və vağzal sözünün məhz qadının adından götürülməsinə səbəb olur. Gördüyünüz kimi biz toy səbəbkarlarını mənşəyi ingilis sözü olan, melodiyası isə qara qoyunlulara gedib çıxan bir musiqi ilə müşayiət eləyirik. Bundan başqa, məncə vağzalı adlandırdığımız bu rəqs melodiyası özündə şadyanalıq deyil, hüzün notları ehtiva eləyir. Vağzalının sədaları bir vida şərqisini xatırladır. Bu notlar altında insan sarılıb, sağollaşıb uzaqlaşmaq istəyir. Halbuki toy insan həyatının unudulmaz üç hadisəsindən biri kimi belə hüzünlə başlamağı haqq eləmir. Əvəzində, məsələn, Üzeyir Acıbəyovun Araz Barısı, Koroğlu Uvertürası nədən toylarımızın giriş himninə çevrilməsin? Siz bu melodiyadakı şaqraqlığa fikir verin. Toy kimi möhtəşəm mərasimə klarnetin hüzünlü səsi deyil, skripkaların orkestrdakı bu təntənəli hayqırtısı daha çox yaraşır. Növbəti təklifimiz yeməklərin şahı adlandırdığımız aşla bağlıdır. Aşı xüsusi təmtəraqla adətən toyun yarısından sonra, daha dəqiq desək, axşam saat 10-11 radələrində gətirirlər. Süfrəmizin şahıdır, bütün yeməklərdən sonda gəlir. Bu, o vaxtdır ki, cəmaat kebabdan, bastırmadan, salatlardan yeyib doyub, aşa mədədə yer qalmayıb, şah da süfrədə urvatsızcasına hörmət, izzətə həsrət qalır. Çox az hallarda ona ehtiyac olur. Cəmaat isə aşdan sonra gələn tortla dondurmaya daha isti münasibət göstərir. Bundan başqa, düyü gec həzm olunan qida məhsulu sayılır. Onun həzm prosesi ən azı 2 saat çəkir. Bax, bu və digər səbəblərdən dolayı olmazmı ki, şah saraya toyun əvvəlində cəmaatın hələ dağılışmadığı və ac vaxtında gətirilsin. Həm daha hörmətli yeyilər, həm də həzm prosesinə daha çox vaxt qalar. Gəlinin sonda gül buketini atması ənənəsi. Bu, qərbdən bizə keçmiş bir adətdir. Mahiyyəti dəyişməsə də, forması çox dəyişib. O baxımdan ki, bu mərasimdə tək subaylar deyil, hamı arxada yer alır. Əslində, gəlin gülü məhz subay xanımların tutması ümidi ilə arxaya atır. Ki, güya inanca görə gülü tutan subay xanım növbəti ailə quracaq şəxsdir. Gəlin bununla bir növ özündən sonra estafeti ona vermiş olur. Amma kimə deyirsən, bizdə iri cüssəli bəylər və evli kişilər imkan versə, subay xanımların da əli gülə toxunar. Bir maraqlı məqam, qərbdən bizə gələn bu adətin özü oralarda artıq biraz fərqli formada icra olunur. Subayların gül üstündə hava mübarizəsi, bəzən yerlərdə sürünməsi kimi dramatik vəziyyətə son qoymaq üçün gəlinlər gülü havaya tolazlamadan geri çevrilib konkret şəxsə verirlər. Bu zaman hətta gülü alan şəxsə evlilik təklifi də ola bilər, yaxud bu olmaya da bilər. Əsas olan, səmimi olaraq kimi özündən sonra ailə quracaq şəxs qismində görürsənsə, gülü birbaşa ona uzadırsan, məsələ də bitir. Bu da özlüyündə maraqlı, səmimi və yeni forma kimi tətbiq oluna bilər. O baxımdan ki, bununla siz bığı burma evlilərin gülü qapmasının qarşısını almış olursunuz. Bravo!
Sonda qeyd eləyək ki, bütün bunlar milli mənəvi dəyərlərin inkarı deyil, səbəbi və mahiyyəti araşdırılmadan uzun illərdir təkrar etdiyimiz köhnəliklərə yeni baxış tərzidir, hansı ki, bəlkə də daha praktik və daha maraqlı ola bilər. Dilə gətirdiklərimizi mütləq həqiqət kimi deyil, sadəcə subyektiv təklif kimi qəbul eləyəcəyiniz diləyi ilə. Sağ günümə gərək, ehtiyaca kömək, duransan mı? Mənim canım sevgilim.